Amma daxildə vəziyyət normal deyil. Bəli. Daxildə rüşvətxorluq və korrupsiya davam edir, monopoliyalar davam edir, zəifləmək əvəzinə güclənir həmin monopoliyalar. Daxildə qiymətlər artır, insanların işsizlikdən, aşağı maaşlardan, aşağı pensiyalardan, müavinətlərin əllərindən alınmasından, qazilərimizin, şəhid ailələrimizin problemlərindən nə qədər əziyyət çəkdiyini bilirsiniz. Bəli. Bu məsələlər həll olunmalıdır. Bu məsələlər həll olunmayacaqsa, çox ciddi bir dissonans yaranacaq. Qarabağ məsələsində qalib gəlmiş xalqın ölkə daxili problemləri. Bu iki məsələnin çox ciddi bir dissonansı var. Bu dissonans aradan qalxmalıdır. Ölkədə gerçək dəyişikliklər baş verməlidir. Hakimiyyət bunu dərk eləməlidir. Hakimiyyət bunu dərk eləməyəcəksə, çox yaxın müddətdə bunun yanlış olduğunu görəcək. Çox bizim əslində gündəmdə tamaşaçılar